sərbəst buraxılıb. Əkki, 13 yaşlı uşağı öldürən adamı Yasaman rayon məhkəməsi sərbəst buraxıb. Səbəbi nədir? Xahiş edirəm, hörmətli prezidentimiz, ədalətli araşdırılsın. Kanalımıza Əliyar Bağışov müraciət edərək deyir ki, 7 avqust 2021-ci il tarixdə onun qardaşı və qardaşı oğlunu avtomobil vurub. Qəza nəticəsində qardaşı oğlu yerindəcə dünyasını dəyişib, qardaşı isə ağır xəsarət alıb. Şikayətçi bildirir ki, qəzanı törədən şəxs araşdırmanın düzgün aparılmaması səbəbindən hazırda azadlıqdadır. Şikayətçi əlavə edir ki, polis və məhkəmə işi ört-basdır etmək istəyir. Vətəndaş üzünü ölkə başçısı İlham Əliyevə, vitse-prezident Mehriban Əliyevaya, Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət edərək məsələnin dəqiq araşdırılmasını və cinayətkar barəsində tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən müraciət edirəm hörmətli prezidentimiz İlham Əliyev cənablarına. Mən müraciət edirəm hörmətli vitse-prezidentimiz Mehriban xanım Əliyevaya. Mən müraciət edirəm Daxilişlər Naziri Vilayət Eyvazov cənablarına. Mən müraciət edirəm Respublika Baş Prokuroruna. Sizdən xahiş edirəm, artıq dərəcədə xahiş edirəm. 17 avqust 2021-ci il tarixdə saat 22:32 dəqiqədə radələrində baş vermiş qəza haqqında ədalətli araşdırma aparılsın. Qardaşım və qardaşım oğlu avtoqəzada vurulub. 13 yaşı dünən tamam olacaq, dünən tamam olmuş. Vurulan rəhmətə gedib, həmin dəqiqə, həmin anda vurulan hadisə yerində. Qardaşım isə ağır xəsarət alıb. Lakin hadisəni törətmiş Mazda maşının sahibi sərbəst buraxılıb. Sərbəst buraxılıb, əkki. 13 yaşlı uşağı öldürən adamı Yasaman rayon məhkəməsi sərbəst buraxıb. Səbəbi nədir? Xahiş edirəm, hörmətli prezidentimiz, bunların haqqında araşdırılmasına köməkli edəsiniz, ədalətli araşdırılsın. Xalqımızın gözü qarşısında bu hadisələr baş verir. Minlərlə, yüzlərlə, minlərlə adam bu hadisəni görür, izləyir və sizdən ədalətin qalib gəlməsinə üçün iş görmənizi, əmir verməyinizi xahiş edir. Bütün polis sistemi, məhkəmə sistemi, bəzi əksəriyyəti bu işi ört-basdır eləmək istəyir ki, isti açılmasın. Mazda sahibinin maşını, qadın, sürücü qadın ola-ola onun əlini tutub qoyurlar, sonra da 2 saatdan sonra bıraxırlar ki, sən gec sərbəst yaz, başqasının uşağında vur, başqa evlərdə məhv edər, başqa ailələrdə öldür. Hörmətli prezidentimiz, sizə biz inanırıq, sizin arxozluq biz, xahiş edirik belə ədalətsizliyin qarşısını alın, sizdən kömək istəyirik, ədalətli araşdırılmasına köməkli edəmin, xahiş edirik sizdən, sizə bu videonun təfsiratını da göstəririk, hadisənin baş verdiyi anı da videosunu təqdim edirik, xahiş edirik araşdırın, dəqiqdən köməkli edəmin bizə, qan batmasın, 13 yaşlı Nurlanın qanı batmasın, başqalarının da qanı batmasın. Bunlar pullu, küllü adamlardır. Bunlar istədiyi işi görürlər, deyirlər bizim pulumuz var, bütün işi görə bilərik, bütün hadisələri eləyə bilərik. Özlərinə arxayın adamlardır. Xahiş edirəm, ədalətsiz qalib gəlsin, hörmətli prezidentimiz. Biz səndən imdad istəyirik. Bir ailənin məhv elədi bunlar, bir ailənin. Son sırağını söndürdülər, bir uşağı var, tək uşağı öldürdü bunlar. Buzurğan adamlardır, bunların qarşısını alın. Sizdən çox xahiş edirik, bizə köməkli edirik.